Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün biz Azərbaycanda baş verən son ictimai-siyasi prosesləri barədə danışacağıq. Bilirsiniz ki, bir neçə gündür Azərbaycan cəmiyyətində bir sıra məsələlər müzakirə predmetinə çevrilib. Bura müxtəlif məsələlər daxildir, onların hər birisi ilə ayrı-ayrılıqda Mirkazım müəllimlə söhbət edəcəyik. Amma bir məsələni mən qeyd eləmək istəyirəm. Mirkazım müəllimlə hər dəfə müsahibə götürəndən sonra bizimlə əlaqə saxlayırlar, Mirkazım müəllimin mobil nömrəsini istəyirlər. Ona görə biz izləyicilərimizə bildirmək istəyirik ki, Mirkazım müəllimlə şəxsən özü ilə kim əlaqə saxlamaq istəyirsə, indi deyəcəyim mobil nömrə ilə əlaqə saxlasınlar və özü ilə birbaşa danışsınlar. 050-995-02-62. Bir daha təkrar edirəm, 050-995-02-62. Mirkazım müəllim, xoş gördük sizi. Xoş gördük. Mən də sizi və bütün dinləyiciləri, izləyiciləri salamlayıram. Mirkazım müəllim, bir neçə gündür Azərbaycanda müxtəlif məsələlər yerli medianın, sosial şəbəkələrin gündəminə çevrilir. Biliriz ki, Azərbaycan müharibədən yeni çıxıb, müharibədən çıxmaq bir dövlət üçün ağır bir məsələdir. Bax, məsələn, gəlin elə ilk olaraq başlayaq. Bir neçə gündür şəhid ailələri, konkret olaraq 17 şəhidin valideynləri etiraz aksiyaları keçirirlər, şəhərin mərkəzində küçələri bağlayırlar, etiraz edirlər ki, onların uşaqları Qaradağda bir çöllükdə dəfn olunub və həmin məzarlıqda qurun suları yığışır qəbirlərinə və təşrif edirlər, istəyirlər ki, onların övladlarının məzarları başqa bir yerə, daha münbit bir əraziyə köçürülsün. Çox təəssüf ki, məsələ hələ də öz həllini tapmayıb. Bax, biz indi sizinlə bu müsahibəni götürən vaxtda hal-hazırda həmin şəhidlərin valideynləri Yasama rayon icra hakimiyyətinin qarşısındadırlar, yolu bağlayıblar. Eyni zamanda biz bildik ki, Prezident İlham Əliyev, Mehriban xanım Əliyevanın şəhid ailələrinə necə diqqəti var, qayğısı var. Əslində nə baş verir? Məsələn, məmurlar nə üçün kimsə onların qarşısına çıxmır? Bu problem niyə həll olunmur? Bir partiya rəhbəri kimi, ictimai-siyasi xadim kimi siz bu problemin həllini nədə görürsünüz? Bəli, doğrudan da cəmiyyətdə son günlərdə elə bir narazılıqlar ortaya qoyulur ki, təbii ki, haqlı narazılıqlara gətirib çıxardır və dövlətdən narazı salır insanları. Belə faktlardan biri də elə bir neçə gündür şahid olduğumuz şəhidlərimizin dəfn olması ilə bağlı yaranan qalmaqaldır və onlara qarşı olunan ədalətsiz mövqeydir. Bir tərəfdən baxanda ki, doğrudan da elə o şəhidlərin o formada bataqlıq bir yerdə dəfn olunması özü bir yol verilməz bir hadisədir. Amma bu necə baş verir? Necə olub ki, bax, bu məhz orada dəfn olunubdur? Bunu araşdırması aparılmalıdır. İkinci bir tərəfdən, İstər ölkə başçısının, cənab prezidentin, istərsə də Mehriban xanımın necə bir həssas deməli, qayğıları var və bütün şahid ailələri ilə bağlı onlar nə qədər deməli, qayğını maaş etdirirlərsə də, bax, bu mövcud olan boşluqlar var. Bunlar məmurların öz yerində olmamasından belə boşluqların, belə narazılıqların ortaya qoyulması gəlir. Məsələn, icra hakimiyyəti səviyyəsində bu məsələni mən belə başa düşürəm ki, şəhidlərin qohumları ilə deməli, ümumi bir formada görüşmələri və birlikdə bu məsələnin hansı istiqamətdə deməli, həll olunmasını həll edə bilərdilər. Çox üzr istəyirəm, Mirkazım müəllim. Bax, indi bir vacib məqama toxundunuz, dediniz icra başçılarının onlarla görüşməlidirlər. Bax, proses konkret olaraq bax, bu şəhid ailələrlə bağlı, proses Qaradağ və Yasama icra hakimiyyətlərinə nasıl? Deməli, həmin o məzarlıqlar Qaradağ rayonundadır. Amma qeydiyyatda olan həmin valideynlər Yasamar rayonunda yaşayırlar. Bax, bu gün Yasamanın icra başçısı onları qəbul eləmir. Qaradağın icra başçısı da qəbul eləmir. Neçə gündür belə bir vəziyyətdir? Yəni, bu nədir? Yəni, bu başçılar özləri nə hesab edirlər? Qarabağın, yaxud da ki, Qaradağın, yaxud da ki, Yasamal icra hakimiyyətinin vətəndaşları qəbul etməməsi, xüsusilə də şəhid ailələrinin qəbul olunmaması. Bu, birinci növbədə bizim elə qanunun aliliyinə xələl gətirməkdir. Bizim prezidentin bir subyekti kimi bu, deməli, xalq prezident arasında boşluğun yaranmasına deməli, təzahür edən bir amildir. Nəyə görə qəbul eləməmsiniz? Bəyən bütün gün cənab prezident demirmi ki,
Səhərdən axşama qədər siz xalqın xidmətində dayanmalısınız, qulluğunda dayanmalısınız. Tembol ola ki, bu şəhid ailələri. Ona görə də bax, belə bir məsələnin daha da qabarıq şəkildə böyüdülməsi birinci növbədə bizim bir millət kimi özümüzün imicini aşağı salır. İkinci bir növbədə biz doğrudan da axı, biz bir görürük ki, bugün bizim cəmiyyətimizdə istər dövlət tərəfindən, istər prezidentin və Mehriban xanımın tərəfindən, istərsə də xalq tərəfindən, dünyada yaşayan azərbaycanlılar tərəfindən bizim nə qədər şəhidlərimizə deməli, böyük bir rəğbəti, məhəbbəti var, baş əymələri var və şəhid alınlarının nə qədər qayıqlarımız var. Bu qayıqların içində mən belə hesab edirəm ki, təxribatçı qüvvələr mövcuddur cəmiyyətdə. Bax, bu təxribatçı qüvvələr təəssüflər olsun ki, hakimiyyət strukturlarında o qədər yerləşiblər ki, bir tərəfdən 5-ci kolon daxili stabilimizi pozmaq istiqamətində iş aparır, bir tərəfdən hakimiyyətdən məhrum olmuş, yaxud da cinayət işi qaldırılmış və yaxud da ki, özünün necə deyirlər, gecik tezi vəzifədən uzaqlaşdırdığını hiss edən məmurlar artıq hərəkətə keçiblər. Bax, bu narazılıqları, bu kimi narazılıqları tək elə bu yox. Onlar bilərəkdən yaradırlar. Bilərəkdən cəmatın, deməli, o xalqla prezident arasında olan uçurumu yaradırlar. İkinci bir tərəfdən də bu elə onların dövlət rəhbərinə qarşı sabotajdır. Bu böyük, nə böyük problemdir ki, siz icra hakimiyyətləri səviyyəsində bunu qaldırırsınız, qabardırsınız, insanlar küçüyə çıxırlar. Çünki suada mexanizmi var. Siz nə təşkil edirsiniz? Bunun müxtəlif yolları ola bilər. İkinci Fəxri xiyabanda, ya məsələn şəhərin başqa bir yerində, daha normal, mümbit bir yerində dəfn olana bilərlərmi? Müxtəlif variantları da var. Bəli, dövlət səviyyəsində onlar ikinci Fəxri xiyabanda da dəfn olana bilərlər. Ondan sonrasına valideynlərin razılığı ilə, yaxud da ki, yaxınların, əzizlərinin razılığı ilə və operativ bir şəraitdə yaradılında o mövcud qəbirsənlikdə mövcud olan ümumi şəraitin, vəziyyətin daha da yaxşılaşmasına və fəxri xiyaban kimi olmasa da o səviyyə çatdırılmasına da razılıq əldə edə bilərlər. Ancaq bunlar hamısı bir hörmətlə, şəhidlərimizə hörmətlə, baş əyməklə baş verməlidir. Anlamına başa ver. Zorla iş keçməyir. Və bu günlükə zorla idarə etmək mümkün deyil. Aydın, Mikaz müəllim, əslində biz şəhid ailələrinin o mövcud problemlə bağlı danışdıq, amma başqa bir məsələ ortaya çıxdı, bu sizi cavablandıranda icra hakimiyyətləri ilə bağlı. Siz necə fikirləşirsiniz? Siz elə gəlmirmi ki, artıq icra hakimiyyətləri ilə bağlı konkret əməli tədbirlərin görülməsinin vaxtı gəlib çatıb. Bütün icra hakimiyyətləri demək olar ki, əhalini boğaza yığıblar, şikayətlərin ardı-arası kəsilir. Əksəriyyətə də milyonçu oliqarxa çevriliblər. Yəni, bu barədə siz nə fikirləşirsiniz? Biz bu barədə bütün aylarla, subqolarla, aylarla danışmaq olar. Həmişə də deyirəm. Amma çox təəssüf olsun ki, bugün bu istiqamətlərdə cənab prezidentin özü də bəzən baxıram ki, müəyyən çətinliklərlə üzləşir. Bu da nə ilə əlaqədardır? Klanların mövcudluğu ilə və monopoliyanın bütün sahələrdə, o cümlədən də bütün icra strukturlarında mövcud hər şeyi monopollaşdırıblar. Bilirsiniz, orta biznesdən tutmuş, kiçik biznesdən tutmuş böyük vəzifəli dövlət strukturlarına qədər monopoliyalara xidmət edir. Konkret icra hakimiyyətlərinə gəlir. İcra hakimiyyətləri, konkret qısa desək, mən deyərdim ki, məsələn, mən Rusiyada uzun müddət yaşamışam da 2010-cu ilə qədər, 90-cı ildə, 2010-cu ilə qədər mən xüsusilə də 90-cı ilin əvvəlləri və 2000-ci ilə qədər bu 10 il müddətində, hələ 10 sonralardır, amma mən ən dəhşətli vaxtlarını deyirəm. Deməli, orada özünüz bilirsiniz ki, 90-cı illərdən 2000-ci ilin axırına qədər Rusiyada mövcud idarə etmə sistemi hökumətdən çox, güc strukturlarından çox mafiyaya bağlı olurdu. Mafiya idarə edirdi. Bu bir reallıqdır, Rusiya reallığıdır. Rusiya həqiqətləridir. Dövlət strukturları dağılırdı, silahlı strukturlar dağılırdı, hamı gedib reket qrup provokaları yaradırdı. Tək bir Novosibirsk şəhərində 36 OPG, Organizə olunan Preступный qrup provoka yaradılmışdı. Mafiya. Xalqı idarə edən onlardı. İcra hakimiyyətinə getmirdilər. Onlar dövlət strukturlarına şikayət etmirdilər. Hamısı gedirdi mafiya, müraciət edirdi. Mafiya onların məsələsini dövlət səviyyəsində həll edirdi. Nəyi demək istəyirəm? Orada banditlərin,
qəddar bir formada həyatda keçirdikləri, çirkinlikləri burada Azərbaycanda icra hakimiyyətləri eləyiblər. Və bu gün də eləməkdə davam edirlər. İcra hakimləri bütün bir mənalı şəkildə dövlətin qayda qanunu pozublar. Bizneslə məşğul olmaq lazım deyil. Bunlar hamısı bizneslə olublar. Məsələn, bizneslə məşğul olan, məsələn, kim hansı icra başlayır? Məsələn, mən bax, bu yaxınlarda hazırlaşıram ki, müəyyən bir geniş şəkildə Sabunçu rayonunun icra hakimiyyəti, Qaradağ rayonunun icra hakimiyyətlərini böyük bir biznes eparxiya yaratmaları haqqında yazılar qeyd edəcəm. Xüsusilə də mən vurğulamaq istəyirəm ki, bax, bunlar əsl reketdir. İcra başçıları burada reket, bandit. Bunlarda Reyders Qızaqvat desən olub. Xaricdən sərmayə qoyan adamları qaçırdıblar, bütün hamısını buradan. Bunlar eləyiblər icra hakimiyyətləri. Böyük biznesləri, kiçik biznesi hamısını nəzarət altına alıblar, alıblar. Özləri biznes qurublar, qurublar. Bəs hara baxıb bu, deməli bizim. Bu da nədən rəl gəlir? Hamısı monopollaşmış, klanlaşmış məmurlardır. Bax, bugün bizim cəmiyyətimizi geridə qoyan, elə bütün daxili stabilliyimizi də pozmaq istəyən qüvvələr əsas buradan qaynaqlanır. 200 rəvaqçının adını çəkdiniz. Onlarla bağlı sizdə nasıl bir məlumat varmı? Yəni, biz əlbəttə də məlumat var. Məlumat olmasa mən onların neçə adını çəkmərəm. Məsələn, götürək Sabunçu rayonunun icra başçısı Adil Əliyev. Vəliyev. Vəliyev. Mən ona cənab deməyə mənim dilim gəlmir. Eləncə, Heydər Əliyev dövlətçilik sistemində eləncə məmurlarının olması elə Heydər Əliyev siyasətinə böyülə gəlir. Bu adam başdan ayrı biznesmendir. Bu adam, məsələn, təsəvvür edin, 3 dənə böyük xarici firmaların Azərbaycanda daimi nümayəndəsidir. Bu, deməli, nümayəndə ilə Porsche firması olmaya məlumdur, Audi firması, Saudi firması olmuşsa bunlar məlumdur. Bax, onların rəsmi distribütörü burada bu adam məşğul olur. Bu adam sırf biznesmendir. Bu adam nə qədər torpaq satmaqla məşğul olur, nə qədər bütün evlərin, qanunsuz evlərin sökülməsi ilə məşğul olur. Eyni zamanda da özünün bütün Ağac Şadlıq Sarayı birbaşa onundur. Ondan sonra Porsche mərkəzi də var onun, səhv eləmirəm. Porsche Bakı adı belə gedir, Porsche Bakı. Bəli, Porsche Bakı mərkəzi. Eləcə də onun rəsmi distribütörü olduğuna görə Porsche Bakı mərkəzində yaradılıbdır. Eyni zamanda da Sarı Gəlin kimi böyük restoranların sahibidir. Bu adamın hardan işləyəcək ki, dövlət işini yerinə yetirsin? Bu adamın vaxtı olar mı? Bax, bu boyda nə qədər sizə saydım bu işlərə? Bunların nə təbii bu bizneslə başı qarışıb, yoxsa bütün hakimiyyətlə? Deməli, burada bu umut birdir. Dövlət strukturundan, dövlət resurslarından istifadə edib, öz biznesini, parkasını yaradır. Bu adam deməli uğrudur, bu adam quldurdur, bu adam banditdir, bu adam niyə bu gün hakimiyyətlədir? Əslində, haqqında ən çox şikayət olunan, bir jurnalist kimi deyirəm bunu sizə, haqqında ən çox şikayət olunan icra başçılarına biri bəlkə də birinci Adil Vəliyevdir. Məsələn, onu həm də ittiham edirlər ki, bu Sabunçuda çəkilən yollarla bağlı, dövlət vəsaitinin mənimsəməsi ilə bağlı. İndi təkcə nəticə... Yox, bundan əlavə, bilirsiniz, mən, bu, bəli, düzgündür, onu ədalətsiz mövqeyi haqqında çoxlu, mən hələ bütün bunları elə belə deməklə yox, daha dərindən mən bu Adil Vəliyev haqqında mən xüsusi buraxılış hazırlayacağım. Sizlərin köməkliyi ilə əgər razılıq versəz elə sizlə hazırlayarıq. Amma hansı ilə deyil? Bunlar götürək ilə bugün ehtiraz aksiyaları olan Qaradağ rayonu. Süleyman Mikailov. Süleyman Mikailov haqqında, onun o desk hərəkətləri haqqında, cəmaati kabinetində döymək haqqında əfsanələr gəlir. Kim sənə hüquq verib ki, kabinetində adamları döyürsə? Nə qədər bütün mətbuatda o haqda yazılmışdı? Yazıcıdan çıxıbmı? Mənim yadımdan çıxmayıbdı. Ondan əlavə bütün daş çarxanalarına dan qoyur, pul yığır. Bütün özün nə qədər daş çarxanaları var, onun bunun adıyla işlədir. Yalan deyir ki, yalan deyir. Eləcə də götür, icra başçısı Zakir Pərəzoğlu. 2012-ci ildən sonra deyirlər ki, bax, jurnalistlər məhirət tuturlar ki, siz niyə işləyəndə demirsiniz? Onların hamısı işləyir, deyirəm. Bu gün də deyirəm, 2012-ci ildən də deyə-deyə gəlirəm. Sözümü eşitmirlər axı. Niyə eşitmirlər? Zakir Pərəzov qədər torpaq satan olmuyor. İkinci...
Zakir Fərəcov qədər torpaq satan, problem yaradan ikinci mən icra başçısı tanımıram. Hələ Abşeron rayonunda icra hakimiyyəti işləyəndə 2012-ci ildə mən onun haqqında nə qədər mən şikayətlər yazmışam. Nə qədər eləmişəm. O da onun kimi. Yaxud da elə Zakir Fərəcovun özü daş karxanaları. Hətta bütün bəzi prokurorlara da belə daş karxanası hədiyə eləyib o. Bilirsiniz bu nə yerdən? Prokuror var, daş karxanası var. Bugün bizim bu sahədə də məmurlar artıq bizneslə. Dövlət maraqları, xalq maraqları çevrilib biznes maraqlarına. Budur bizim ləngidən budur. Bunu da himayə edir klanlar və mafiya. Monopoliya. Mən mafiyanı monopoliya nəzərdə tuturam. Monopoliyanın özü ilə böyük mafiya deməkdir. Mişaz müəllim, bir neçə gün bundan əvvəl Masallı rayon mərkəzi xəstəxanasının direktoru həbs edildi. Cəlil Nəzarov adlı bir nəfər. Dünən də Qusa rayon mərkəzi xəstəxanasından bir nəfər həbs edildi. Oranın rəhbəri Mübariz Zeynalov. Bu səhiyyə sahəsindəki vəziyyətlə bağlı fikirlərinizi bilmək istərdik. Bax, bu qədər direktorlar, baş həkimlər həbs olunur, səhiyyə sahəsində amiyyə bəllidir ki, rüşvət, korrupsiya, tüğyan edir. Eyni zamanda iki dənə qurum bu sahəyə cavabdır. Həm Səhiyyə Nazirliyi, həm Tətib. Yəni, bunlar nə iş gördüyünü bilirsinizmi? Yəni, hansı iki dənə qurum nəyə lazımdır? Əslində, Səhiyyə Nazirliyinin əlindəki xəstəxanalar, poliklinikalar alınıb tərbə verilib. Bu qurum nə üçün mövcuddur? Varsa nə iş görür? Sadəcə olaraq kanallar arası mübarizədir. Klanlar arası mübarizə bilirsiniz nə demək? Yəni onlar bugün klanlar arası mübarizə nəinki biznes maraqları ilə, nəinki başqa bir monopol maraqları ilə, hətta hakimiyyətdə mövcud strukturlar uğrunda da mübarizə aparıb monopoliyanı əl almaq istəyirlər. Bu da budur. Səhiyyə bizim ölkəmizdə ən aşağı vəziyyətdədir. Bizim bu neft-qaz ölkəsində, bizim bugün necə deyərlər, iqtisadi cəhətdən yüzü olan bir dövlətimizdə bugün bizim medisinamız, bizim səhiyyəmiz pulsuz deyil. Ümumiyyətlə, bütün kasıb adamlar çoxu pulsuzluqdan, mümkünsüzlükdən həyatını dəyişirlər. Bəli, mən də tanıyıram. Bizim millətimizdə qanıçan bir millət kimi olubdur bu aptek işçiləri, səhiyyə işçiləri. Axı mən onlarda da günah görürəm. Onların bu mövcud şərait onları bu vəziyyətə gətiriblər. Hamısı pul. Pulsuz adı dövlət xəstəxanasını gedirsən, oradan pulsuz çıxa bilmirsən. Aydın, Nişaz müəllim, söhbətimizin biraz masşlarını istəyirəm, genişləndirəm, biraz kənara çıx. Bu, deməli, Gürcü politoloq var. Belə bir iddia irəli sürdü ki, deməli, Rusiyanın Qarabağa yerləşdirdiyi sülh məramlılar əslində Wagnerçilərdir. Yəni siz uzun müddət Rusiyada yaşamışsınız, Wagnerçilər haqqında məlumatınız olmamış olmaz. Wagner Rusiyanın özəl hərbi təşkilatıdır, muzlu döyüşçülərdir, Wagnerçilər. Sizin bu məsələyə münasibətiniz maraqlıdır. Bizim məsələn bəzi politoloqlar və deputatlar hesab edirlər ki, o mümkün deyil. Yəni buna şübhə ilə yanaşırlar. Sizcə sülh məramlıları içərisində Rusiya Wagnerçiləri, hansı ki bunlar Suriyada döyüşüblər. Bu Wagnerçilər bura gətirərlər. Bəli, bu Wagnerçilər haqqında təbii ki, deyilənlər düzdür. Onlar muzlu döyüşçülərdir. Və Rusiyada da belə bir Wagnerçilərin mövcudluğu var. Bunu inkar eləmək mümkün deyil. Və onlar da özünün, necə deyirlər o, Suriya, Rusiya məsələlərində, problemlərində orada deməli, həmin müharibədə də iştirak ediblər, təlim keçiblər. Və hətta döyüş bölgələrində də olublar. Amma mən də bütün bəzi deputatlar kimi ona çox şübhə ilə yanaşıram ki, Wagnerçilərin bu gün oraya yerləşdirilməsi biraz absurd söhbətə oxşuyur. Nə mənada? Əvvəla bu gün geopolitik nöqtəyə nəzərdən baxanda Rusiyanın özünün o geopolitik mövqeyi bunu tələb etmir ki, o bütün Azərbaycanla, eləcə də Türk dünyası ilə daha da ümumi vəziyyəti gərginləşdirsin və bunun da müqabilində Rusiyanın itirəcəyi çox şeylər ola bilər. Bu zəmində mən inanmıram, şübhə eləmirəm ki, bilərəkdən Wagnerçiləri ora muzlu döyüşləri yerləşdirilmiş. Ola bilsin ki, ikinci bir tərəfdən onların necə deyirlər o, imperiya ambisiyaları həmişə olub, var. Çar Rusiyasında da bunların imperiya ambisiyaları olub, Sovet imperiyasında da bunların imperiya ambisiyaları olub və işğalçılıq siyasəti ilə məşğul olublar. Xüsusilə də bizim Azərbaycana qarşı. Yəni, bu da bir faktdır. 90-cı illərin hadisələri, yanvar hadisələri, birinci Qarabağ müharibəsi, Qocalı hadisələrində biz bunları gördük, şahidi olmuşuq.
Bak bu inamsızlık da aslında buradan yaranıb. İndi baxmayaraq ki müasir Rusiyanın bu gün Azərbaycanla müxtəlif sahələrdə istər iqtisadi, istər mədəni, istərsə də geopolitik, istər beynəlxalq arenalarda, bütün siyasi arenalarda müttəfiqliyi ən pis zirvədə nöqtədədir və qarışıqlıqlı inam səviyyəsinə qədər çatıbdır. Amma yenə də bütün xalqı, böyük bir kütləni buna inandırmaq çətindir. Çünki onlar bu gün də onların öz içərisində Wagnerçilərdən əlavə şovinist qüvvələr, Rusiyanın özünü dağıtmaq içində parçalayan qüvvələr çoxdur. Biz bu 44 günlük müharibə arasında biz hər bir iyrənçliklərlə rast gəldik. İstər politologlar tərəfindən, siyasi şərhçilər, izmalçılar, istər müxtəlif demokratiya institutlarının rəhbərləri tərəfindən, hansı ki Rusların içərisində atılıbdır, onların da daxili stabilini istəməyən və Rusiyanın özünü içərisindən suquda yetirən qüvvələr var. Amma bu gün beynəlxalq səviyyədə götürəndə Rusiyanın Gürcüstanla, Moldova ilə, ondan sonrasına Ukrayna ilə çox ciddi ərazi problemləri var. Və bu problemlərin zəminində beynəlxalq səviyyədə onlara qarşı böyük sanksiyalar var. Və eyni zamanda da bugün Rusiya qarşı münasibət bir mənalı deyil. Yəni ki, pis bir vəziyyətdədir. Belə bir zəmində Rusiyada da daimi yüzillərlə burada deməli öz əhatə dairəsində daxil olan respublikalar, MDB dövlətləri çərçivəsində belə bir gərginliyi də burada yaratmaq Rusiyanın özünə xeyir eləməz. Özünə necə deyərlər, o qədər də güclü hesab eləmir ki, bunu eləsin. Ona görə də hesab eləyirəm ki, təbii ki, bu Wagnerçilərlə bağlı mənim şübhəm var. İnanmıram ki, Rusiya ordusu artıq bu səviyyədə münasibətlərin düzləşməsinə gedə. Çünki əks təqdirdə o qarşısında bizim müasir ordumuzu yenə də təzələnən prezidentimizin iradəsini və eyni zamanda da bizə müttəfiq olan Türkiyənin və eləcə də başqa dövlətlərin bizə dəstək olan türkçülük dövlətlərin ümumi birlik fonunda biz artıq Rusiya qarşı birlikdə mübarizə aparmaq səviyyəsinə qədər ortaya qoyulası bizim hər şeyimiz var. Ona görə də bu məsələlərdən qorxmaq lazım deyil. Müvəqqət olaraq zamanın hökmünə buraxmaq lazımdır və bu sülhməramlı qüvvələrin öz başınalıqlarına tədricən son qoymaq lazımdır. Vəssalam. Mücaz müəllim, bizim Azərbaycan çox dəyərli bir politoloqu vardı, Vəfəqulzadə. Bəli, Allah rəhmət eləsin. O həmişə deyirdi ki, nə vaxt müsahibə götürürdük, deyirdi ki, Rusiya bir həftəyə dağılacaq, 5 aya dağılacaq, 1 aya dağılacaq. Rusiya hələ qalır. Sözümü nəyə gətirirəm? Rusiyadakı baş verən prosesləri bilirsiniz, Navalnı müxalifət lideri, orada deməli, onunla bağlı mitinglər keçirilir, əksər şəhərlərdə kütlə ayağa qalxıb və yanvarın 31-nə ümumxalq mitingi təmin olunub. Sizcə Rusiyada nə baş verəcək? Putin, Navalnı Putini devirə biləcəkmi? Yoxsa elə proseslər sakitləşəcək və Putin prezidentlik müddətinə qədər də yəni qalacaq hakimiyyətdə? Çünki bəziləri hesab edirlər ki, bu artıq Putin üçün sondur. Daha doğrusu sualımızı iki istiqamətdə verək və çalışın siz də qısa cavab verir. Bir, Rusiya həqiqətənmi çökür? İki, Putin gedəcəkmi? Deməli, Rusiya çökməyinə çökür. Birinci bundan başlayırıq. Ona görə ki, çökmür ki, deməli, bu hansısa bir dövlətdən qorxur. Əlbəttə, bir super güc dövlət olaraq qalır. Həm atom ölkəsi olaraq qalır. Amma Putini çökürdən bugün sosial problemlər zəminində ortaya çıxıb narazılıqlardır və bu da əhalinin getdikcə işsizlik probleminin artmasıdır. Eyni zamanda bütün Rusiyanın yeraltı və yerüstü sərvətlərini necə deyirlər, qanunlu şəkildə, doqovurlarla, uzun müddətli müqavilələrlə xarici şirkətlərə verilməsidir. Orada da eyni ilə bizim bəzi burada olan məmurlar kimi. Millətin, dövlətin, varı, dövləti, sərvəti axır xaricə. Və bu kapitalında, kapital axınının qarşısını Putin ola bilməz. Ola bilməz, nəyə bilməz? Çünki bütün yeraltı yerüstü sərvətlər belinib şirkətlərə, o şirkət sahiblərdə öz mallarının dövlətlərini, qanunu pullarını bəli. Rusiyada budur. Bugün budur. İkinci bir tərəfdən Rusiya içindən çökməsə, onu heç bir başqa dövlətlər müdaxilə etməsə çökürdə bilməz. Amma o içindən çökəcək. Bir də əsas səbəbi nədir? Hələ 90-cı illərdən bayaq mən çıxışımın qabağında demişdim. Bütün
bandit formalaraları, bandit. Demeli onlar ilk növbədə onlar özlərinin strukturlarını yaratdılar. Masolu, kütləvi şəkildə. Mən də təkdim bir subyektindən, Novosibirsk subyektindən danışacaq. Bir subyektdəki bir şəhərdə, Rusiyanın üçüncü şəhərində 36 qrup provka, bandit qrup provkası. Bu qrup provkalar 2000-ci ilin axırına qədər tədricən getdi ki, özlərini qanunlaşdırmaya dırnaq arası başladılar və eyni zamanda tədricən bütün zakonodatiyyənin orqanları, bütün dövlət orqanlarını, bütün bank sistemlərini başladılar ələ keçirmək. İlk növbədə bank sistemlərini. Rusiyanın bugün bank sistemlərində bütün zakonodatiyyənin orqanları da hamısı banditlərin əlində. Bir dənə məsəl deyim. 2005-ci ildən 2010-cu ilə qədər mən Qorsovetin işçisi kimi orada maaş almışam. Və millət vəkili məkilinin birinci köməkçisi kimi Qorsovetin işçisi olacaq. 45 deputatın içərisində Qaraçı Qorsovetdə 12 nəfər türmə həyatı yaşamış, banditlik, nə bilim, vəhşilik, cinayət üstündə oturub çıxmış adamlar olub. Orada iki pillənidir deputatların. Bir də Vexni zakonodatiyyənin orqan var. 96 deputat təmsil olunur orada. 96 deputatın 24-ü deməli o kriminal mirin adamları olmuşdu. Nə gözləmək olar burada? Hansı inkişafdan danışmaq olar? Aydındır. Bəs Putin necə gedəcəkmi sizcə? Yoxsa elə Putin getməyəcə. Putin özü o banditlərə başçılıq edən bir rəhbərdir. Putin özü başqa super güc dövlətlərinin müdaxiləsi olmasa və Rusiya dövlətinin xalqın üsyanına dəstək kənardan olmasa, deyək ki, Navalnaya da, onun ətrafına. Onu heç vaxt deyə bilməm üçün olmayacaq. Çünki amansız formada onu yatırdacaqlar, amansız formada qətilləri eləyəcəklər, tutacaqlar, öldürəcəklər, basacaqlar da. Mən onun dağılmağını bax, bu formada görmürəm. Yenə də təkrar edirəm. Super güc dövlətləri müdaxilə etməsə, onda bəli, dağılmayacaq. Putini yıxmaq çətindir. Onda belə bir sual ortaya çıxır da. Bax, dünyanın ən böyük super gücü Amerika Birləşmiş Ştatları. Burada yeni prezident seçilib Joe Biden. Sizcə Joe Biden prezident seçilməsi Rusiya nə vəd edir? Nə vəd edir, mən sizə deyim. Joe Bidenin bir də deməli fəaliyyətində, elə ilk başlanğıc fəaliyyətində biz də Avropaya bir yaxınlaşma görürük, hiss edirik. Əgər Trump biraz Avropadan biraz uzaqlaşmışsa, biz baxdıq ki, bu hələ ilk addımlarından Avropaya çox yaxınlaşır və Avropanın bütün maraqlarına xidmət edə biləcək bir yəqin ki, layihələrin həyata keçirilməsində can atacaq. Əgər Avropaya Amerika təzədən bu yaxınlıq daha da bir başqa bir yüksək səviyyə baş verərsə, bir olarsa, onlar Rusiya qarşı çox deməli amansız bir şəkildə mübarizə aparacaqlar. Amansız bir şəkildə Rusiyada hər halda o demokratiyanın qələbə çalmasına köməklik göstərəcək. Çünki Rusiyada demokratiya yoxdur. Avtoritar bir dövlətdir. Orada demokratiyanın heç izi görsəmir Rusiyada. Mən bunu məsuliyyəti ilə deyim. Mükəz mən, bizim bildiyimiz qədər vaxt siz deməli vaxt ikən bizneslə də məşğul olmuşsunuz. İndi o nə üçün deyirəm, sizə bir sualım olacaq. Düzdür, siz yəni uzun müddət, 30 ildir ictimai siyasi sahədəsiniz, diaspor fəaliyyətindəsiniz, kifayət qədər xidmətləriniz var, cənab prezident sizi iki dəfə təltif eləyib, vətənə xidmət ordeni ilə və tərəqqi medalı ilə. Mən nəyi deyirəm? Vaxtı ikən, məsələn, bizdə olan məlumatı görə siz Azərbaycanda həm də bir biznes qurmaq istəmişsiniz. Belə deyək də, xaricdə qazandığınız pulu Azərbaycana gətirmək, ölkəmizdə buraya atıtmaq istəmişsiniz. Və əslində, Azərbaycan dövlətinin xalqının mənafiyi üçün çox yaxşı bir şeydir, ölkəyə kapital gətirir. Və alınmayıb, sizi incidiblər və s. və ilaxır. Mən nəyi demək istəyirəm? Bax, bir partiya sədri ki, mənim də siz bu məsələləri də münasibət bildiriz zaman-zaman. Ölkədə bu dəqiqən çox müzakirə olunan məsələlərdən biri ölkədə sahibkarlara, biznesə yaradılan şəraitlə bağlıdır. Şəxsən sizin özünüzün imkanı olsa, bugün Azərbaycanda biznes qurardınız mı? Siz inanırsınız mı, ölkədə müstəqil, mümbit biznes şəraiti var və heç bir problem olmadan, sizə təzyiqlər olmadan siz fəaliyyət göstərə bilərsiniz? Mən şəxsən inanmıram. İnanmıram, ona görə inanmıram ki,
Mən bir dəfə 2011-ci ildə bura deməli 1 milyon 500 min civarında mən sahibkarlığına məşğul olmaq istəmişəm. 26 parnik qurmuşam. Bütün şəraiti ilə, bütün qazlaşdırma, işıq, elektrik, bütün hətta ora belə içməli su o səviyyə qədər ən müasir formada yetişdirmişdim və onların inkişaf olmasına şərait yaratmadılar. Bu da ondan nə ilə bağlı? Bunu mən dəfələrlə demişim, yenə də deyirəm, məmur özbaşınalığının bütün formaları, məmurların özünü reydez, qızaq, batınla bütün məcbur eləyib o didərcin salmağı, güc strukturlarına həmişə bu xaricdə yaşayan Azərbaycanların üstünə salıb, şərliyib, böhtən atıb Azərbaycandan uzaqlaşdırmaq. Bu üçün iyrənsizliklərin hamısının şahidi biz olmuşuq. Mən bu gün də mən görmürəm, cəmiyyət tam saflaşmayınca. Bu da güclü, radikal kadr islahatlarının kökündə dayanmalıdır. Əgər bu gün radikal kadr islahatları yoxdursa, elə həmən məmurlar yerində də həmən monopoliyada idarə eləyir. Və bir yerdən çıxardırlar, o bir adam monopoliyanın sahibi aparıb onu başqa yerdə işə düzəldir. Ortada yenə də həmən işsizlik alır, yenə də həmən cəmaatın pis rifahı. Yəni siz bizneslə məşğul olmaz. Azərbaycanda xeyri yoxdur, çünki Azərbaycanda mümkün deyil hərəkət eləmək. Monopoliya imkanı. Qısa şəkildə məsələn bilmək istərdim. Azərbaycan xalqının sosial vəziyyəti necə qiymətləndirir? Azərbaycan xalqı yaxşı yaşayır, pis yaşayır, yoxsa orta yaşayır? Mən deməzdim ki, biz yaxşı yaşayırıq. Neft ölkəsində əgər neft ölkəsində bizim xalqımızın rifahı, sosial problemlər zəminində hər gün ehtirazlar olursa, icra hakimiyyətlərinə üsyanlar qalxırsa, nə bilim, narazılıqlar prezident səviyyəsində olunursa, deməli, hər şey qaydasında yerində deyil, biz düşündüyümüz kimi. Əlbəttə ki, neft ölkəsi olaraq biz bugün daha yaxşı yaşamaq. Daha da yaxşı yaşamağa bizim haqqımız var. Biz neft ölkəsiyik. Neft ölkəsindən siz bugün yararlanan ancaq düzdür. Demirəm, müəyyən istiqamətlərdə bütün cənab prezidentimiz bütün ordumuzun yaradılmasıdır, güclü bir necə deyirlər bunlara nail olublar. Amma eyni zamanda gəlin görək, Rövnaq Abdullayev Sokarın prezidenti bütün prezidentin o hərbiyə qoyduğu büdcələrdən də 10 qat artığına qohum əqrabalarına, ailə təsərrüfatına özləri oğurublar dövlətdən və bunlar da deməli nakazat olunmur, cinayət məsuliyyətinə cəlb olunmur, işdən kənarlaşdırılmadı. Bu ailə təsərrüfatı bu millətin, bu dövlətin sərvətini qanlı sorulur. Biz də limitlərin işıq işlədirik, qaz işlədirik ki, biz də limitimiz qutarar, yazıq olanıq. Kazım əlim, ölkədə təhsil sahəsində necə fikirləşsiniz? Bax, bu təhsil haqqı ilə bağlı mən bir məsələni deyim. Kifayət qədər müraciətlər var bizə, tələbələr təhsil haqqını ödəyə bilmirlər. Məsələn, qız tələbələr var, bunlar məlumatlar var bizdə ki, bunlar Bakıda bu mühitə tab gətirə bilmirlər, təhsil haqqında ödəyə bilmirlər və həyatlarında, şəxsi həyatlarında müxtəlif problemlər yaranır. Oğlanların da eləncinə, məsələn, təhsildən uzaqlaşıb, həbsxanaya düşən tələbələr var, insanlar var, biz tanıyırıq. Yəni, təhsil haqqı siz Azərbaycanda yüksək deyilmi? Yəni, əhalinin gəlirinə baxanda, maaşa baxanda minimum təhsil haqqı 2000 manat nə deməkdir? Yəni, necə fikirləşsiniz bu arada? Mən fikirləşirəm ki, ümumiyyətlə, təhsildir, səhiyyədir, bunlar bizim kimi qüdrətli bir dövlətdə pulsuz olmalıdır. Tamamilə pulsuz olmalıdır. Təhsil də səhiyyədir. Bəli, bəli. Özəl universitetlərdən söhbət edirəm, dövlət universitetlərində, dövlət məktəblərində bütün hamısı təhsildir, səhiyyədir, pulsuz olmalıdır. Axı biz nəyə görə pul verib oxumalıyıq ki? Bugün bizim bütün xalqımız, milli ruhumuz görürsünüz bütün. Hansı parlaq qələbələrə bizlə bərabər apardı, çıxartdı? Axı sabahları bax, beləncə bir şərait, o övlətlərimizin oxumaması, bizə olan o sosial münasibə, sosial ədalətsizlik prinsipləri, axı nəyə gətirib negativ halları? İndi Allah eləməmiş, bir də müharibə olsa, elə bilirsiniz ki, bu dəqiqə cəmaat hamısı özü gedib könüllü yazılacaq vuruşmağa. Mən boşa çəkəm, əminəm ki, böyük bu dəfə müharibəyə gedənlərin böyük əsəriyyəti ikinci dəfə getməyəcəklər. Niyə? Çünki xalq dövlətlə bir yerdə olduğunu sübut elədi. Xalq sübut elədi ki, prezidentin arxasındadırlar, ona dəstəkdirlər. Onun yumruğunun bir parçasına çevirdilər. Bizim xalq onun yumruğunun, gücünün, qüdrətinin
bir parçasına çevrildi. Ama gelin görək, dövlət çevrildi mi? İlham Əliyev nə qədər səy göstərsə də, Mehriban xanım nə qədər həssas yanaşsa da, daxili qüvvələr, hansı ki o monopol qüvvələr, klanlar imkan vermir, oranı qarışdırır. Bir tərəfdən 5-ci kolon, bir tərəfdən bu monopoliya, bir tərəfdən sosial narazılıqların bilərəkdən daha da belə artırılması, o da gətirib sosial ədalətsizliyi qoyur ortaya. Sosial ədalətsizliyin də zəminində sosial problemlər qoyulur ortaya. O sosial problemlərin də zəminində cəmaat qalxır ayağa. Gecik-gecik bunlar, bax bunun zəminində yenə də qalxacaqlar. Amma bu gün əgər xalq ona inanırsa, cənab prezidentimizə şübhəm yoxdur ki, inanır. Amma da mənim kimi. Bütün xalq, biz bunu sübut elədik. 10 illər mən sübut eləmişik ki, biz dövlətin xalqın yanındayız. Amma bugün prezident özünü, xalqın gücünü özündə hiss eləməlidir. Mehriban xanımla bir yerdə bu klanları da monopoliyanı məhv eləməlidir. Mükazı müəllim, bir məsələyə də qısa şəkildə xahişəyə münasibət bildirəsiniz. Sizə elə gəlmirmi ki, Yeni Azərbaycan Partiyası şəxsən Prezident İlham Əliyevin, bilirsiniz də partiya rəhbəri İlham Əliyevdir, şəxsən Prezident İlham Əliyevin addımlarına adekvat fəaliyyət göstərmir. Köhnə primitiv üsullarla fəaliyyət göstərir və partiya gözə dəyir. Yoxdur. Azərbaycan ictimai siyasi vitrinində, siyasi vitrinində cəhb addı, partiya görünmür. Bilirsiniz, nəyə ki partiya görünmür? Mən nə qədər mənim üçün ağır olsa da, mən bunu mən deməliyəm, çünki mən vətənimə, dövlətimə, xalqıma, dövlətimin rəhbərinə sadiq adam olmuşam uzun illərlə. Bugün cənab prezidentin komandası yoxdur. Və o komandada təmsil olunan və sədaqət nümayiş etdirə bilən adamların sayı vapşı azdır. Barmaqla sayıla biləcək dərəcədə ola bilər, ola bu da yoxdur, görsənmir. Ona görə cəmiyyət bugündədir. Cəmiyyət bir tərəfdən prezident bunu belə deyir, ikinci tərəfdən məmurlar buruşdurub başqa cür eləyirlər ki, o narazılıq yenə də yerində qalsın. Yoxdur komanda. Nədən siz partiya tək bir yaqdan danışırsınız? Ümumiyyətlə, yaqda birinci startlar ilə yaqdan başlamalı idi. Yaqda, Heydər Əliyevin bu dəqiqə qoxusu gəlir o yaqda. Yox. Hansı bir dənə cinayətkarı dindirirsən, vəzifəsindən su istifadə edən dindirirsən, oradan çıxır yapıcı. Bax, Heydər Əliyev belə olmur. Çox ciddi bir məsələni dediniz. Həqiqətən də, bax, bu həbslər həyata keçirir, daha məmurlarla bağlı. Əksəriyyəti yapın üzvləridir. Bəli. Yapın yəni, rayon təşkilatının sədri, xüsusilə də icra başçılar müavinləri. Partiyamızı yapın, yəni, fəallarıdırlar, bir dırnaq arası. Mən məsələn, bugün nə istəyərdim? Mən istəyərdim ki, İlham Əliyev nəyə görə bu dəqiqə o Heydər Əliyevin barmağını gizlədib? Hani o güclü barmaq? Bütün dünya qorxurdu o barmaqdan. Məmurlar tumanını batırırdı o barmaqdan. Gizlətmə, cənab prezident. Bizim ulu öndərimizin barmağını gizlətmə o barmağına, silkələ, klan rəhbərlərinə, monopolistlərə barmağını silkələ, Heydər Əliyevin barmağını görsən. Siz onun siyasi davamçısınız. Sizin mənəvi ixtiyarınız yoxdur ki, onu davam etdirməməyə. Biz o Heydər Əliyev ideologiyası ilə böyümüşük, nəfəs almışıq. Azərbaycandan kənarda ona 10 illərlə qulluq eləmişik. Həyatımızı riskə qoyub qulluq eləmişik. Bugün məmurlar tərəfindən artıq Heydər Əliyevin qrup yaratdığı partiyada nələr anarxiyalar baş verir. Buna yol verməyin. Bizim ümumi liderimizin adını qoruyun. Mikazı müəllim, vaxtımız məhdud yekunlaşır. Sizdən bir tam səmimi bir cavab almaq istəyirəm. Əgər Şuşada, indi bax, indi işlər görüləcək də, bu işğaldan azad edilən ərazilərdə, könüllü olaraq Şuşada gedib yaşayarsınız mı? Mən burdan köçərsiniz mi ora? Mən niyə gedib yaşamıram ki? Laf gedib yaşayaram da, orada qalıb işləyərəm də. Bilirsiniz, belə adamlara bizdə cəmiyyətdə, bizim cəmiyyətdə deyəcəklər ki, bu adamın başı xarab. Belədir. Hafiz Əliyev, mən dəfələrlə demişəm, mən onu tanımıram da, mən efirlərdən tanıyıram. Hafiz Əliyev deyir də, məni qorxan kəndin böyük, niyə olmasın? Ən aşağısında 3 dəfə prezidentliyə namizəd olubdur. Hafiz Əliyev gedib harada oturacaq Xankəndidə? Gedib harada oturacaq? Xankəndidə arayıq oturubdur. Arayıq otursa da, arayıq müvəqqətdə oturubdur. Mən hesab eləmirəm ki, arayıq orada daim edir. Gedib tezə arayıqın yeri Qazamatda oturacaq. Orada Xankəndində o axıra kimi otura bilməyəcək. Bunun gecib var, tezi var.
Ha, bu gün o kadar prezidente muayene olmak isteyen kuvveler olsun ki, bu gün Mehriban Hanım'a işlemeye imkan vermeyen kuvveler olsun ki, onların kararlarını koy, çarpan, yerine getirmeyen adamlar olsun. Onların hamısının ahırı çatacak, onların hamısına son koyulacak. Ama bu müvekkati çetinlikdir. Halkımız da bunu dözmelidir. Halkımız da bunu bilmelidir. Ve daha da prezidentin etrafında sıx birleşmelidir. Esas təbii, budur. Təbii ki, biz de hesab edirik ki, her bir kəs, her bir Azərbaycanlı Prezident İlham Əliyevin etrafında birleşmelidir. Çünkü İlham Əliyev sübut elədi ki, o Azərbaycanda alternativsizlik deyirdi.